Axşamınız xeyir. Sentyabr ayının 28-nə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında hava şəraiti yağmursuz olacaq. Gecə 11-16, gündüz 26-31 dərəcə isti olacaq. Şərqi Zəngəzurda əsasən yağıntısız hava şəraiti müşahidə olunacaq. Temperatur gecə 5-10, gündüz 15-20 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə yağmursuz hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 5-10, gündüz 15-20 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə havanın əsasən yağmursuz olacağı ehtimal olunur. Sinoptiklər gecə 10-15, gündüz 23-28 dərəcə isti olacağına vəd edirlər. Şimal-qərb və şimal rayonlarında havanın yağıntısız olacağı gözlənilir. Gecə 9-14, gündüz 22-27 dərəcə isti. Dağlarda gecə 5-9, gündüz 16-21 dərəcə isti olacaq. Mərkəz aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 12-16, gündüz 25-30 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın əsasən yağıntısız keçəcəyi bildirilir. Hərarət gecə 14-17, gündüz 24-27 dərəcə isti. Dağlarda gecə 11-14, gündüz 15-20 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən bulutlu, əsasən yağmursuz olacağı bildirilir. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-19, gündüz 25-28 dərəcə isti olacaq. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 13, gündüz 26 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Hər zaman xoş xəbərlər almaq diləyi ilə sağ olun, salamat qalın.